Bildiyiniz kimi hər il olduğu kimi bu ildə Heydər Əliyevin anılması olması qeyd olunur. Bugün Heydər Əliyevin 10 mart həmişə qeyd olunur. Bütün məktəbində də biz qeyd edirik Heydər Əliyevin anadan olmasını. Mən sizə qısaca da olsa Heydər Əliyev haqqında, onun şərəfli həyat yolu haqqında məlumat vermək istəyirəm. Həqiqətən də niyə şərəfli olmadım? Həqiqətən də Heydər Əliyev çox şərəfli bir həyat yolu olmuşdu. 1923-cü ildə Naxçıvanda anadan olan Heydər Əliyev, mən kiçik yaşlarımdan mən deyərdim ki, xalqı üçün, dövləti üçün, Azərbaycan xalqı üçün həddindən artıq belə xeyriyyəçi işlər görüb və deməli, onu hamımız bilirik bugün üçün belə qısa geniş məlumat vermək də istəmirəm. Hamı bilir Heydər Əliyevin həyat yolu nədir, hansı məktəblərdə oxuyub, hansı universitetlərdə oxuyub. Heydər Əliyevin ən son Moskvada, yəni SSR vaxtında, çalışdığı vaxtlarda sizə məlumat vermək istəyirəm ki, Qarbaçov hakimiyyətində, yəni Heydər Əliyev ürəyi dözmədi ki, Qarbaçovun Azərbaycan xalqına qarşı törətdiyi, yəni o vəhşilikləri, o ordunun Azərbaycan xalqının üstünə yerdirməsi, 20 yanvar faciəsinin törədilməsində dözməyərək, Moskvada, yəni büro iclaslarından birində çıxış edərək öz onların vəhşiliyi haqqında, qəddarlıqları haqqında öz sözünü dedi və həmin vaxtdan Moskvada vəzifəsindən istifa verdi. 1991-ci ildə öz vətəni Naxçıvana qayıtdı. Naxçıvanda Ali Sovet sədrinin müavini seçildi və orada öz vəzifəsini layiqli yerinə yetirdi. Ondan sonra Azərbaycan xalqı Heydər Əliyevin bu Azərbaycanın qara qüvvələr üzərindən götürülməsi haqqında qərara gəldilər və Heydər Əliyev Bakıya dəvət olundu. Bakıda Azərbaycan, yəni Milli Məclisdən sədr seçildi. 1993-cü ildən isə ümumxalq səsvermə yolu ilə Heydər Əliyev Azərbaycan Respublikasına prezident təyin olundu. Ondan sonra hamınız bilirsiniz ki, Azərbaycanın inkişafında, dünya tanınmasında